Günümüzün mövzularından biri xroniki bronxitdir. Bronxit, bronx yollarının sehli qışasının iltihabıdır. Amma insanlar niyə bronxit olurlar və niyə görə yaranır? Adətən bronxlarda qıcıqlanmadan, hər hansı bir kəskin respirator virus infeksiyası, yəni qrip kimi viruslardan sonra, allergik proseslərdən sonra və bəzən tez-tez öskürək əlamətlərini verəcək, qıcıqlı öskürək əlamətlərini verəcək problemlərdən biri də reflüks ezofagitdir. Yəni, sanki mədə möhtəviyyatının qida borusuna atılmasıdır və bu qıcıq verərək davamlı öskürəklərlə müşahidə oluna bilir. Ən çox da mövsümü olaraq qeyd edə bilərəm. Yaz-payız aylarında, xüsusilə də allergik konjunktivit, allergik rinitdən əziyyət çəkən insanlarda allergik bronxitdən də kənara çıxmaq mümkün olmur. Biz xroniki bronxitlərdə uzun müddətli müalicə tətbiq edirik və adətən bu zaman hər hansı bir bakteri, hər hansı bir virus və infeksiyon prosesi yoxdursa, bu zaman gərəksiz yerə antibiotik içməyə ehtiyac olmur. Onu kəskin bronxitlərdə və aktiv bir bakterial infeksiyon varsa o zaman təyin edirik. Xroniki bronxitlər uşaqlardan tutmuş böyüklərə kimi əksər insanların rast gəldiyi bir problemdir. Xroniki bronxitlər üçün bir sıra müalicə prosedurları var. O müalicə prosedurlarında mən bir fitoterapevt olaraq keçibuynuzlu meyvəsi, şirin biyan kökü, çörək otunun yağından istifadə edirəm. Təbii ki, bu xəstənin çəkisi və klinikasına asılı olaraq dozalanması da dəyişir. Çünki hər birinin istifadə qaydası müxtəlifdir. Və bir sırada fizioterapevtik müalicə üsullarından istifadə edirik. Onlardan biri məsələn ara havası müalicəsidir. Digəri bizim istifadə etdiyimiz inhalyasiya müalicələridir. Bu da ən çox istifadə olunur bronxitlərin yanında sinusitlərin də baş verməsi zamanı. Bronxitlər zamanı həkimə müraciət etmək lazımdır. Çünki bu proses ağırlaşıb davam edərsə və altdakı səbəbi bilinməzsə, daha böyük fəsadlarla özünü göstərə bilər.